Boyun ağrıları boynun bir və ya iki tərəfində yaranan ağrılardır. Şiddətli ağrılar müşahidə olunur və insanlarda baş ağrısı, qollarda keyinmə, qollarda zəiflik, çiyin ağrısı ilə və bəzən də ürək döyümənin artması ilə müşahidə olunan şikayətlər verir. Boyun ağrılarının əsas səbəbləri boyun fəqərələrində yaranan travmalar, bu whiplash sindrom deyilən kiçik avtotravmalardan sonra da yarana bilən ağrılardır. Doğuş zamanı yaranan travmaların fəsadları, boyun fəqərələrinin degenerativ xəstəlikləri, yəni boyun fəqərələrinin protruziyası, osteoxondroz nəticəsində ola bilər, boyun fəqərələrinin yırtıqları nəticəsində boyun ağrıları yarana bilir. Boyun ağrılarının müalicə taktikası onun əsas səbəbinin müalicəsinə yönəlir və boyun ağrılarının müalicəsində ən müasir və effektiv müalicə üsulu olan osteopatiya və proloterapiya vasitəsilə boyun ağrıları əməliyyatsız tam aradan qaldırılır.